اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. الحمد لله الذي جعل الحمد مفتاحا لذكره وسببا للمزيد من فضله ودليلا على آلائه وأزمته، والصلاة والسلام على سيد المرسلين وخاتم النبيين مولانا أبي القاسم محمد. اللهم صل على محمد وآل محمد وعلى آله الطيبين الطاهرين المعصومين، ولا سيما على سلالة النبوة وبقية العترة والصفة، صاحب الزمان ومظهر الإيمان ومعلن أحكام القرآن. اللهم نور بنوره كل ظلمة، وهد بركنه كل بدعة، واقسم به كل جبار، وأخمد بسيفه كل نار، وأذل بسلطانه كل سلطان. آمين رب العالمين. جمع بحثimiz o amiller ki insanda Allah'ın vilayetin güclendirer, ürek möhkemleşer, nuraniyet çoxalar, iman güclener, insan hadiselerin beraberinde kel cebeli rasih olar. Cebeli rasih Hazretin ifadesinde müminlerin tarifinde deyilib. Cebel dağdi, rasih mühkem. Hazret buyurur, hadiseler ki çıxır ortalığa, maddi hadiseler, şehvet hadiseleri, ahlaki hadiseler, mümin sürüşmür, yıxılmır, zayıflamır, kel cebeli rasih, mühkem dağ kimin dayanabilir ve imanın koruyabilir. O amiller mühümmüdür ki insanda rol oynuyor, talih təyin edir, ürəyi güclendirir, ruh, nəfs, bəşər, iman güclü olur ve Allah'ın vilayetin saxlayabilir ve Allah'ın vilayeti de bunu hadiselerden saxlayabilir. O hadiselerden biri de altıncısı budur ki, insan eğer bir başka insanına dostu sevir, orada meyar Allah'ın məhəbbəti ola. Əgər birindən acığı gəlir, orada da meyar Allah'ın qəzəbi ola. Çün Allah'ın xoşu gəlir, bunun da xoşu gəlir.
Çün Allah'ın acığı gəlir, bunun da acığı gəlir. İndi bu əməldə biraz elə bu asanlıqda deyil. Deməyi asandı. Eşitməyi ondan da asandı. Amma əməldə biraz iman istəyir. Biraz iradə istəyir. Biraz nəfsi ayaq altına qoymaq istəyir. Məşq eləyəsən, ta yavaş-yavaş ora çata biləsən. İradə eləyim, bu gündən belə olum, o çətin olar. Onu gərək məşq eləyəsən uzun müddət. Bu idmançılar görürsən ki, məsələn, bir uşaq, cavan uşaqdır, deyir, istəyirəm, idmana gedəm. Bala, nə idmanına getmək istəyirsən? Deyir, məsələn, güləşə. Yaxşı, getdi bu gündən. Allah saxlasın, inşallah. Bu gün kimi istəsə yıxa bilər? Hələ gərək biraz öyrəşə, onun qaydası var, yolu var. Biraz da təmrin eləyə, məşq eləyə. Yavaş-yavaş, bir-iki dəfə yıxıla, ondan sonra bir yolda yıxa. Yavaş-yavaş gedə çata o yuxarı dərəcələrə. Başqa idmanlar da belədir. İncə sənətdə belədir. Biri heykəl düzəldir. Biri xət yazır. Biri rəssamdır. Uşağın həvəsi var rəssamlığa. Buyur. Yaxşı, getdi bugün qoşuldu rəssamlara. Rəssamlara qoşulacağın bu rəssam oldu. Hələ zəhmət istəyir. Biraz öyrənsin. Asanlardan başlasın, ta yavaş-yavaş çatsın o yerə ki, gecə oturub namaz qılanda darıxmasın, cəmaat namaz qılanda darıxmasın, özü təh namaz qılanda darıxmasın. Tez-tez qılır, niyə darıxır? Çün ona bir şey yoxdur orada, bir şey götürə bilmir. Amma məşq eləsə, günahları ayağının altına qoysa, səmimiyyəti çoxalsa, onda bir də görəcəksən ki, saatlarla namaz üstündə dayanır. Mənim o dostum dedi, müəllimdir, dedi, atamla dostudur, rəhmətlik, Bohlul. İndi biz Bəhlul deyirik, əslində elədir. Bir 10-15 ildir dünyasını dəyişib, o barədə sizin məlumatınız var, bilirəm mən, bəzən bəzi şeyləri demişəm. Deyir, mən xahiş elədim, bizə gəlsin, gəldi. Çörək yiyibsən, dedi, yox. Çörək yemir. Bir qədər meyvə gətirdim, onlardan yedi. Ya qatıqla çörək, həşta deyil. Qatıq çörək ancaq. Gündə iki dəfə. Bəzən də çörək də yemirdi, qatıq da yox. Təzə meyvə olanda meyvə yerdi. Məsələn, qarpuz, məsələn, yemiş. Belə-belə meyvələrdən ancaq. Və səlam. Deyir, mən bir qədər meyvə gətirdim. İstifadə etdi, gecədi, ziyarətdən gəlmişi, mən özümü təqdim eləmişəm, atam filan kəsdi, siz mənim atamla dostsuz, dedi, bəli, bilirəm, qəbul elədi, gəldi bizə, işim yox. Ta gəldi, çatdı, şərait yaratdım, istirahət eləsin, mən də getdim istirahətə,
Fikirləşdim ki, bilirdim ki, bunun gecələr ibadəti xüsusi haldı. Onu bilirdim, eşitmişdim. Deyir, işıqlar söndü. Həyət evidir bizdə, Tehranda. Getdim, qaldım həyətdə, ağacın dibində oturdum. Dedim, oturacağım burada səhərəcən. Pəncərə şüşədi, içəri bir az qaranlıqdı, bir azca işıq var, görsənir. Çöl görsənmir, o məni görmür. Amma mən onu görürəm. Dedim, baxacağım ki, görün bu necə namaz qılır. Eşitmişəm bunun namazı xüsusi ibadəti var bunun. Deyir, durdum, gəldim, oturdum ağacın altında. Biraz məşğul oldum özüm, day orada neynəmək olar? Zikridən, zatdan ta görüm nə olacaq? Deyir, təxminən 2 saata qədər təxminən bu istirahat elədi. Şərait yaratmışdım içəridə. Sonra gördüm, hə, yavaş-yavaş durdu. Dəstəmazını aldı, gəldi, oturdu, biraz zikr dedi, durdu namaz qılmağa. Deyir, namazı başladı. Qıldı, gəldi, çatdı, qunut tutdu. Qunutda, deyir, mən də baxıram, o məni görmür, mən yaxşı görürəm. Deyir, baxdım, qunutda bu başladı zikri deməyə. Dedi, dedi, mən də baxıram. Keçdi, oldu 5 dəqiqə, qunut oldu 10 dəqiqə, qunut oldu yarım saat, qunut oldu 1 saat, qunut oldu 1 saat yarım, qunut oldu səhər namazına da hələ qalır sübh namazına. 2 saat, 3 saat vaxt var. Deyir, ta gördüm ki, mən də otura bilmirəm, dura bilmirəm. Hələ mən nə zikri deyirəm, nə qunut tutmuşam, qunut eləyənə baxıram. Deyir, gördüm ki, saat yarımdan təxminən 2 saata qədər, ya 2 saata yaxın bu qunutda deyir bir cümlə, hər bir cümləsinə də gözündən bir qətirə yaş dökür. Deyir, day, ürəyim dözmədi, getdim. Getdim, özüm oturdum, ibadət elədim, öz halıma biraz ağladım. Fərqi gördüm, məndən onun fərqi. Bu birdən olmaz, bu zəhmət istəyir, mücahidət istəyir, cihad istəyir insan nəfsi ilə cihad eləyə. Nəfs istəyir, haram istəyir, istirahat istəyir. O cihadı bir zaman gərək başlayasan, nəfsinə cihad etməyi başlayasan, gündə biraz məşq eləyəsən, yavaş-yavaş ta özü öyrəşdirəsən, öyrəşdirəndən sonra da saxlayasan o cür. Çün öyrəşmək çəkir bir müddət. Amma bir dəfə pozdun, pozulmaq asandı. Getdi. Səhər durmağı özündə məşq eləyirsən, bir müddət. Ta öyrəşirsən ki, o vaxt durmağı. İki dəfə ki, durmadın, o müddət ki, öyrəşmişdin, o getdi. Getmək tez gedir. Amma qazanmaq çətindir. Ona görə də deyir ki, bax, bir şey gərək eləyəsən ki, yarada biləsən özündə. Yaradandan sonra olursan mücahid, nəfsünlə cihad eləyə bilirsən, haramların qabağında göz yuma bilirsən, şəhvətlərin qabağında dayana bilirsən. Buyurur, bax, La təcidu qovmən Mücadilə surəsi 22-ci ayədir. Evdə gedin, oturun, baxın,
isteyenler bu ayeni bir de okuyun, mənasına bakın. Buyurur, la tecidu qawmen, peygambere deyir. Görmezsen bir qawm, yu'minune billah, vel yevmil ahir, Allah'a kıyamete iman getirip, mümindi, yuvaddun men haddallah ve resulleh. Ama Allah'ın azgı gelen adamı sevir. Böyle olmaz. Allah deyir ha. Bize biz danışanda deyir. Olabilmez. Bazen de görürsen yok ben sehv eledim. Oldu. Allah sehv eliyer. Allah deyir olabilmez. Ne mene olabilmez. Deyir bir insan diye Allah'a iman getirmişim. Kıyamete de inanmışam. Bilirim kıyamet var. Ama Allah'ın acığı gelen adamı sevir. Deyir olabilmez. Onda yalan deyir iman getirmeyi. Eğer iman getirip onda sevmir. Olmaz. Deyir birden atası olsa necə? Belki öz uşağıdır. Uşağıdır. Allah onu beğenmir. Allah'ın acığı gelir o uşağdan. Ata necə? Deyir öz balasıdır da bu. Kardeş necə? Akraba necə? Deyir olmaz. Velau kanu abaehum. Hatta o adam ki Allah'ın ondan acığı gelir, bunun atası da olsa, o ebnaehum, balaları da olsa, o ihvanehum, kardeşleri da olsa, o aşiretehum, qohum əqrəbası da olsa, yoldaşı, qaynanası, qaynatası, nə bilim, bunlar deyir, mümkündür. Olabilmez. Olabilmez. Allah'a deyir, iman getirmişim. Qiyamete de inanmışam. Ama Allah'ın acığı gelen adamı sevir. Deyir, olabilmez. Ola ike كَتَبَ فِي قُلُوبِهِمْ الْا۪يمَانِ. Bu sevmez. Niye? Çünkü Allah bunların ürəklerinde imanı sabit edib. Yazıb bunların ürəklerinde imanı. وَاَيَّدَهُمْ بِرْرُوحٍ مِّنْهُ. Öz ruhiyle Allah bunları təsdiqləyib. Güclendirip bunların imanların. Yudhiluhum cennatin tecri min tahtihel enhar. Allah bunları o cenneti ki orada nehriler akır, orada dahil edecek. Halidine fiha, orada ebedi kalacaklar. Radiyallahu anhum, Allah bunlardan razıdır. Ve radav anhu, bunlar Allah'dan razıdır. Bu şartlarla olarsan Allah'ın acığı gelen adama gidesen, yaltaklık eliyesen, Allah'ın senden rızayeti var. Senin Allah'dan rızayetin var. Ulaike hizbullah. Deyir Hizbullah, Hizbullah danışırsınız. Kim diyor? Deyir bablardı. Ulaike Hizbullah. Bılardılar Allah'ın partiyasında olanlar. Ala dikkat. Ala inne Hizbullah humul muflihun. Bilin ki Allah'ın partiyası kıyamette
bütün partiyaların içinde nicat tapacaq. Məhəbbətdə iki dənə mətləb var. Bu ki, bu bəhsi var. İki dənə bəhs. Biri budur ki, bəhsin. İnsan Allahın özün sevir. Biri budur. Allahın özün sevir. İstəyir. Məhəbbəti var. Onun yolunda keçir. Canından keçir. İmam-ı Sadık Aleyhisselam buyurur, La yemhezu reculun el imane billah. İsteyirsen iman içeride halis ola, temiz ola, mühkem ola. Hatta yekune Allahu ehabbe ileyhi min nefsi. Onda gerek Allah'ı özünden çok sevesen, özünden çok isteyesen. Ve abi atondan da çok istiyorsan. Ve umme deyir bu insan Allah'ı anasından da çok sevir. Ve volde balalarından da çok sevir. Ve ehli ailesinden de çok sevir. Ve mali malından da çok sevir. Ve minen nası kullihim. Bütün insanların hamısından çok Allah'ı sevir. Bu alamet istir. Alamet istir ki, hakikaten beledi yoksa beledi. Mənası budur ki, balı o sevmirsen, atı o sevmirsen, öz yerinde. O harda bilinir, harda bilinir o. O yerdə bilinər ki, gələsən, dayanasan, ikisindən biri ora gələsən. İkisi də mümkündür, ikisi də mümkündür. Bu atamdır, bu balamdır, bu ailəmdir. Hamısı Allaha qurban, Allahın da məhəbbəti ürəyimdə doludur. Atova da xidmət eləyirsən, sevirsən, balova da xidmət eləyirsən, sevirsən. Amma gəldi dayandı bir yerdə ki, ikisindən birini seçməlisən. Seçim qarşısında deyir, orada bilinər. Onda gərək, bunu ona qurban verəsən. Burada çox adam kəsilir. Buradan çıxa bilmir. Orada bilinir. Buyurur, Əhibbullahə min kulli qulubikum. Həzrət buyurur, Peyğəmbərin sözüdür. Sevirsiniz Allahı. Ən yuxarı dərəcəsi haradır onun. Məşq eləyən adamlar haracan gedib çatırlar. Bizi yox, məni demir. O insan ki, məşq eləyib. Əmirul müminin məşq eləyib. İbrahim Peyğəmbər məşq eləyib. Ya otda yanacaq ya Allah. Ya malın hamısı ya Allah, onları keçib, onlardan hamısından çıxıb. Deyir ki, Əhibbullah min kulli qulubikum. Ürəyin hamısı Allahın məhəbbəti olsun. Musa, İmam Zaman Aleyhisselam bunu nəql eləyir. Bu hədisi qabaqlar da eşitmişik biz. İmam Zaman Ağadan hədis azdır da, çün həzrət az vəxt insanların içərisində yaşayıb. Həzrət buyurur, həzrət-i Musa Peyğəmbər Allaha dedi ki, İlahi, inni qəd əxləstu ləkəl məhəbbə. İlahi, mənim məhəbbətim sənə xalisdir. Təmiz, içində heç nə yoxdur. Allah da belə yerlərdə tez yapışar adamın əlinə başa salar.
bu boyda iddia edirsən, xalisdir sənə məhəbbətim. Həzrət buyurur, İmam Zaman ağa buyurur, buyurur, və kanə şədidəl hubbili əhli, halbuki öz ailəsinə də məhəbbəti çox idi. Musa peyğəmbərin. Kasıb vaxtında Şüeyb peyğəmbər qızın verib buna, məhəbbəti çox idi. Deyir, halbuki məhəbbət də ailəsindən bunun ürəyində çoxdur. Elə bir halda Allaha deyir ki, ilahi, enni qəd əxləstu ləkəl məhəbbə. Mənim məhəbbətim sənə xalisdir. Allah dalıcan buyurdu ki, ixlə'nə aleyk. Bıra ki girirsən, ayaqqabıları çıxat gir. Hələ ayaqlarında ayaqqabı var, hara gəlirsən? Həzrət deyir, Musa başa düşdü. Musa başa düşdü ki, nə deyir? Ayaqqabı söhbəti deyir. Həzrət buyurdu, Musa başa düşdü. İki şeydən gərək Musa uzaqlaşa. Biri o məhəbbəti ki, ailəsinə var, o ürəyin bir tərəfin tutub. Necə deyirsən, ürəyimin hamısı səndəndir, hamısı məndəndir. Yazında da əhl-i beytun var. İkincisi də budur ki, Fironun barəsində hələ nicarancılığın var. Hələ bir balaca nicarancılıq var. Oradan bilinir ki, mənə təmiz dörsən. Mənə təmiz olsun, Firon sənin yanında heç nədir. Heç nə. O boyda tağut necə heç nə ola bilər? Deyir, onda məni tanımırsan. Onda məni tanımırsan. Məni tanısan, onda bilərsən ki, o heç nədir. Bax, görürsən, ya bu, ya bu. Ona görə deyir, İmam Hüseyn ağanın dualarında var, Ərəfə duasında. Deyir, ilahi, İmam Hüseyn ağa münacat eləyir Allahına Ərəfə duasında. Deyir, əntəlləzi əzəltəl əğyarə ən qulubi əhibbaik. İlahi, sən o Allahsan ki, sən öz sevdiğin insanların ürəyindən başqalarının məhəbbətin çıxardarsan, qoymazsan qala. Özündən qeyrilərinin məhəbbətin qoymazsan ürəyində qala. Hətta ləm yuhibbu sivak. O dərəciyə aparıb çıxadarsan ki, səndən başqa heç kimi day sevmir. Hörmət eləyir, ehtiram eləyir, məhrəmət eləyir. Atasıdır, balasıdır, hər bir kəsdir, ailəsidir. Amma məhəbbət sənindir. Sən deyibsən, baloy, sev, ona görə sevir. Kim o dərəcəyə çata bilər? Mən balamı balama görə sevmirəm. Çün sən sevirsən, o deməndə sevirəm. Bu dərəcə çox böyük dərəcədir. Mən sevdiğim insanları tün sən sevirsən, onda bilərsən ki, bəs niyə Yusifi o birsilərdən çox istəydi Yaqub? Bəzən deyirlər, axı, deyirlər, Yaqub peyğəmbərdir, bu da balalarıdır. 12 dənə oğlan. Yusifi onlardan çox sevir. Ədaləti olmalıdır. Düzdür, belə baxanda deyirik, ədalət olmalıdır. Balaları gərək bərabər sevəsən. Bunu ondan, onu bundan çox olmaz. Düzdür, bəli düzdür. Bəs niyə Yusifi o birsilərdən çox sevirdi? Çünki bu sevmir ki, bu baxır ki, Allah kimi sevir.
Yusuf peygamberdi, o da kardeşidir, Yusuf'u kuyuya atır. Onlar beraberdi Allah'ın yanında. Allah'ın məhəbbəti əsas götürülür. O bir dərəcədir ki, ona görə məşq eləyə insan. Gedə ora çata. İbrahim peyğəmbərə Allah verdi evlad. O axır vaxtlarında. O da gətirdi, qoydu Məkkədə. Getdi, hərdən bir gəlir baş çəkir. Ta in ki, günlərin birində gəlmişdi ki, uşağa ailəsinə qoyub orada çıxıb gedib, baxır, görüşür, İsmail gözəl bir evladdır. Neçə yaşı var? 14-15 yaşı var. Lap yaxşı istəməli vaxtıdır. Özdə nə qədər desən gözəl, Allah mərhəmət eləyibdir onu. Günlərin birində İbrahim uşağa baxanda məhəbbəti bizdə deyərlər coşdu. Məhəbbət ürəyində coşdu uşağına baxanda. O gecə əmr elədi ki, sübh apar başınca. Mən dünyaya demişəm, İbrahim xəlilimdir mənim. Dün Quranda elan eləyib bütün bəşəriyyətə ki, Allah İbrahimi özünə dostu seçib. Sən elə uşağıva baxanda mən yadından çıxıram. Sabahları götürə par başınca. O gecə əmr oldu yuxuda ona. O da kişilik elədi. Apardı, uşağın ələyəğin bağladı, qılıncı çəkdi uşağın boğazına. Allah istəmirdi ki, İsmaili öldürə. Allah istəyirdi, bunun ürəyində onu öldürə. İsmail İbrahimin ürəyində ölə, yoxsa cismi ölməyə. Öldürdü də. Cavab gəldi ki, day lazımdır. Qəd səddəqtər röya. Yuxuda nə demişdik, elədin onu. Yəni, bizə o lazım idi ki, bu uşağı ürəyindən çıxardasa. Çıxartdın, bəsdi. Lazım deyir qılınc kəsi onun başı. Onun başı ilə işim yoxdur. Sənin ürəyi ünəndir mənim işim. Bax, beləncidir. Bu məhəbbət Allahıncıdır. O ki, bizim bugünkü bəhsimiz var, o budur ki, Allaha məhəbbətimiz öz yerində. O olmalıdır, o dərəcəyə də gedib çatmalıdır. Kim də hansı dərəcəyə gedib çatsa, o dərəcədə müzd alacaq. O dərəcədə ona mərhəmət olacaq. O dərəcədə ona inayət olacaq. Fərqi yoxdur indi, müştəhid olsun, ya bir dənə tələbə olsun, ya bir ustad olsun, ya bazarda işləyən olsun, onlar meyyardır. Meyyar ürəkdir. Rəcəbəli Xəyyat denə dərzidir. Nə müştəhiddir, nə Seyid Əliyağa qazıdır, nə Ayətullahdir, nə Üzmadir, nə heç nə. Bir dənə dərzidir. Amma bəzi Ayətullahlar gedirdilər, otururdular onun yanında, ondan öyrənirdilər. Elm öyrənmirdi. Elmi özü bilir. Rəcəbəli Xəyyat elmi bilmirdi. O elmi bilir, amma Rəcəbəli Xəyyat biləni bilmir. Onu öyrənməyə gəlirdilər onun yanına. Bəhs budur ki, bir nəfər sahabələrdən gəldi Peyğəmbərin yanına. Dedi, ya Rəsuləllah, mən istəyirəm bir şey olan məhəbbət aləmində. Məhəbbət çətin şeydir. Məhəbbət aləmində istəyirəm bir şey olan. Həzrət buyurdu ki, ya Əbdəllah,
Ay Allah'ın bəndəsi. Adı yoxdur. Kimdi bilinmir. Həzrət buyurdu, ya Əbdəllah, ay Allah'ın bəndəsi. İstəyirsən o dərəcələrə gedib çatasan. Əhibbə fillah. Hər nəyi istəyirsən, xoşuva gəlir, sevirsən, Allah'ı meyyar qoy. Allah'a görə olsun. Və əbğiz fillah. Acığın gəlir, Allah'a görə acığın gəlsin. Fəinnəhu, Peyğəmbər buyurur. La tunalu vilayətullah illa bizalik. Allah'ın vilayəti bundan başqa yolunan hasil olmaz, ələ gəlməz. Demirsən Allah'ın vilayəti, demirsən şeytanın vilayətindən uzaqlaşım, Allah'ın vilayətinə gəlim, buyurur, la tunalu vilayətullah illa bizalik. Allah'ın vilayəti bu yolunan ələ gələr. Gör o kimi sevir, sən də onu sev. Gör kimdən acığı gəlir, sənin də ondan acığın gəlsin. Bilirsən Allah'ın kimdən xoşu gələr. Bilirsən Allah'ın kimdən acığı gələr. Onları insan yaxşı bilir. Həzrət buyurur, və la yəcudu rəculun təməl iman. İmanın dadın istəyirsən biləsən, hələ imanın əla dərəcəsini demir. Deyir, imanın istəyirsən dadın biləsən, hətta la yəkunə kəzalik. Belə olmalısan. Görəsən, Allah kimi sevir, sən də onu sevə. Kimdən acığı gəlir? Acığın gəlir. Ondan sonra Həzrət buyurur, və in kəsurət salatuhu və sovmuhu, orucu çoxdur, namazı çoxdur, onları bırak, geçsin. Gör, məhəbbət ara bağlıdır. Oradadır iş. Namazın çoxluğu ilə dör. Vacibi namaz vacibdir o yerində. Müstəhəbbi namaz nə qədər qılsan fəzilətdir yerində, amma o meyyardır. Namaz meyyardır, içəridəki o məhəbbət meyyardır. Deyir, Allahı nə qədər sevirsən, gör o kimi sevir. Allahümmə inni əsəlükə hubbək. Dualarda var, oxuyursunuz ki. İlahi, məhəbbəti istəyirəm və hubbə mən yuhibbuk. Bir də o adamları ki, sevirsən, onların da məhəbbətin mənə ver. Onların da məhəbbətin mənə ver. Tək öz məhəbbətin yox. O insanlar ki, onları sevirsən, onların da məhəbbətin ver mənə. Bir insan gəldi Peyğəmbərin yanına, hədis çoxdur belə hədislər. Dedi, ya Rəsuləllah, uhibbu ən əkunə min əhibbəllah və Rəsulü. Uhibbu ən əkunə min əhibba illah. İstirəm mən də Allahın övliyalərindən olam. Mən də istəyirəm belə olam. Həzrət baxdı, buyurdu ki, əhibbə ma əhəbbəllah. Gör Allah nəyi sevir, onu sev. Və əbğiz ma əbğəzəllah və rəsulluh. Gör Allah və Allahın peyğəmbəri nədən acığı gəlir, sən də ondan acığın gəlsin. Meyyar odur. Allah və Allahın rəsulü, Allahın rəsulunun məhəbbəti, qəzəbi Allaha əsas götürülür. Allaha əsas götürülür. Bir dənə hədis dəfələrlə eşitmişik. Amma bizə lazımdır. Bizə lazımdır. Bəzi mətləf var, adam onu 10 ildə də bir dəfə görməsə, eybi yoxdur, görməyib. Bəzi hədis var, adam onu həftədə də bir dəfə eşitsə, dəyər.
ihtiyaç var ona. Musa aleyhisselam Allah'ın sevdici bendelerden biridir. Ülül azm peygamberlerden biridir. Vilayetullah Musa'dadır. Musa üç azametli bir insandı. Allah ona deyir. Deyir ya Musa, mənə görə nə iş görübsən? Neçə dəfə eşidibsən məni? 50 dəfə. Qoy olsun 51. Mənə görə nə eləyibsən? Dedi ilahi, namaz qılmışam, oruç tutmuşam, sədəqə vermişam, zikr eləmişam. Dörd dənəni saydı. Allah buyurur, əmməs səlat fələkə burhanun. Namaz qılıbsan, cənnətə gedəsən, buyur, o cənnət olsa. Və som cünnətun, oruç tutubsan, qəlxandı cəhənnəmin otunun qabağında, cəhənnəmə getməyəsən, o da cəhənnəm, azad oldun. Və sədəqətü zillun, sədəqə veribsən qiyamətin günündə o kölgə ki Allah açacaq məhkərdə bir xüsusi insanlar o kölgənin altında oturacaq, ora getmək üçün sədəqə veribsən. Sənə orada yeri hazırlamışam, narahat olma. O da sənin sədəqin. Və zikru nurun, zikr eləyibsən nurani olasan, nuraniyyəti də vermişəm sənə. Bunlar olub. Fəəyyə əməlin əməlt əmiltəli, mənə neyniyibsən? Görürsən, namaz, özə qəbul olunmuş namaz. Musanın namazı, mənim namazımı demir ki. Musanın namazı deyir, namaz qılıbsan özün cənnətə getməyə. Onların hamısını eləyibsən, nəticəsi də sənindir. Mənə nə eləyibsən, dedi ilahım, mən bilmirəm bundan vayna. Sən nə buyurursan buyur, mən sənin ixtiyarında. Dedi, ya Musa, həl valeytəli vəliyyən və həl adeytəli əduvvən qəd. Heç olub birindən xoşun gələndə mənə görə xoşun gələ. Acığın gələndə mənə görə acığın gələ. Fəəlimə Musa. Həzrət buyurur, Musa başa düşdü. Hələ Musa başa düşdü. Ənə əfzələl əmal, ən yaxşı əməl, nəyi başa düşdü Musa? Mını başa düşdü. Ən yaxşı əməl, əl-hubbu fillah vəl-buğzu fillah. Məhəbbət Allaha görə acğın gəl, boğz, ədavət o da Allaha görə. Onun qəhrəmanı Əmirul Möminindir. Muhammed və Ali Muhammed əs-salava. Allahümme salli ala Muhammed və Ali Muhammed. Əmr ibn Əbdəvid dizinin altındaydı, peyğəmbər göndərmişdi. Onunla Əli üzbəyüz olanda peyğəmbər dedi, imanın hamısı ilə küfrün hamısı üzbəyüz dayanıb. Bax, bu cümləni peyğəmbər hər bir hansı ümmətə desəydi, bir ümmətə şərafətdə bu bəs eləyərdi. Bir ümmətə şərafətdə bəs eləyərdi. Dedi, imanın hamısı küfrün hamısı ilə üzbəyüz dayanıb. Allahu Ekber Əli Aleyhisselam dedi. Toz götürdü, həzrət yanındakılar görmədilər meydanı. Əmr ibn Əbdəvid ilə Əli Aleyhisselamın müharibəsində atların ayağının altı, torpaqları yerdən qaldırdı, toz aləmi bürüdü, heç birisi görmədi ki, o tozun içində nə var. Amma çox çək. Haçandan haçana Əli Aleyhisselam gəldi. Həzrət buyurdu ki, çox yubandım.
Dedi yıxdım yerə, istədim başın kəsəm, tüpürdü. Ağzının suyun attı mənə. Cinləndim. Cinləndim deyə dayandım. Gördüm qəzəbimə görə başın kəsməyəcəyəm buna. O qədər deyir, səbr elədim ta qəzəb getdi məndən. Ondan sonra başın Allah'a görə kəsdim. Bax, bax, bax. Meydanda qəhrəman çıxmaq hər oğlun işidir. Meydana çox adam girə bilər. Amma meydandan qəhrəman çıxmaq hər oğlanın işidir. Bəzən görürsən biri mömin də deyir. Sənin də xoşun gəlmir. Amma sənin xoşun gəlmir. Elə onu oxşar bir adam var ondan xoşun gəlir. Söz sözə gələndə də deyil, namaz qılmır, oruç tutmur, yəni mən ona görə acığım gəlir. Yox, acığın ona görə gəlmir. Belə namaz qılmayan var, onlardan niyə acığın gəlmir? O cürdür. Ağzının ki, deyil, suun attı mənə, onda mənə qəzəb gəldi. Ki, dizimin altında sən mənə ağzın suun atırsan. Deyir, gördüm əgər başın kəssəm, öz qəzəbimə görə kəsirəm. Hələ yıxmağına qədər Allaha görə yıxıb. Deyir, dayandım. O qədər səbr elədim ki, qəzəb getdi. Halım ki, oldu normal halda, ondan sonra dedim, Bismillahirrahmanirrahim, Allahın mərhəmətinə görə. Allahümmə inna nəsəlükə və nədhuk. Bismikəl azim el-əzəm, el-əzz el-əcəll el-əkrəm. وبالحسين يا الله يا الله يا الله يا الله إلهي اللرمزنا أميد قيترما إلهي دعاء لرمزي مستجاب إلى حاجتلرمزي روا إلى Aqibətimizi xətmə bi xeyr elə. Ölənlərimizə rəhmət elə. Xəstələrimizə şəfa kəramət elə. İltimas dua deyənlər hacətlərin rəva elə. Allah müsəlmanlara izzət kəramət elə. Xidmət eləyənləri mənsur elə. Xiyanət eləyənləri zəlil elə. Pərverdigara, Xalis olan salamlarımızı imam zamanımıza çatdır cinan. Bizi o həzrətin əskərlərindən qərar ver. Həzrətin zuhurində təcil elə. Bi haqqi Muhammedin və alih və bil fatihəti məəs-səlavat. Allahümme salli ala